Mən orada şəkli öpüb bağlayırdım veriliş qutaranda. Dedim ki, buranın qarolcusundan başa dönüm Rasimə. O məni qucaqladı, öpdü, dedi, ana, Rasim sağdır, gələcək. O, mən çıxdım çölə, orada o paltar geyinilən yerdə bir də gəldi, çoxlu adam var idi, hamının içində. Dedi, əgər Rasim gəlməsə, mənim üzümə tüpürərsiniz. Mən deyirəm, gələcək. Aha, sonra? Sonra dedi ki, Xoşqədəm xanımın özü ilə görüşüb danışmaq istəyirəm. O, heç onu görüşdük. Mən də apardım, mən elədim, apardım, görüşdü. Sonra dedi, təkcə Xoşqədəm xanımla danışım. Qaldı, danışdı. Dedi, mən getmək istəyirəm sizin kəndə. Dedim, gedirsən, çox gözəl. Siz də kəndə də getdiniz. Siz də dediniz, axı, bazar günü mən kəndə gedəcəm. Dedim, elə Xoşqədəm xanım da gedəcək. Yaxşı oldu, dirkələşib gedək. Yaxşı ki, mən... Sonra siz getmədiniz. Mən səhər-səhər, saat 5-də mən mindim avtobusa, qazilə. Getdim kəndə. Ona da dedim, gəl. Dedim, gəl, gedək. Qardaş... Əslində, Zemfira xanım, mən Rasimin işi ilə bağlı araşdırmam vardı. Getdiyim yer var. Amma o imişli deyildi və düzgün deyilib getməmişəm. Aha. Hə, sonra onu da götürdüm, getdim.